Tunç Kaynar xəttinə edilən şikayətlərin ardı arası kəsilmir. Kanalımıza növbəti müraciət edən şəxs Sevda Nuriyeva Laçın rayonuna məcburi köçkündür. İllərdir ki, bütün gəlirlərini birləşdirərək özünə ev tikən müsahibimiz sərhəd qoşunları tərəfindən evlərindən çıxarıldığını və onlara Bakıxanov ərazisində yerləşən yataqxanada 16 kvadrat metrlik ev verildiğini bildirir. 2008-ci ildən iki uşaq və həyat yoldaşı ilə bu balaca evdə yaşayan vətəndaş bütün qurumlara müraciət etdiyini, yalnız bundan sonra həyat yoldaşı 1-ci Qarabağ müharibəsi iştirakçısı və 2-ci qrup əlli olduğu üçün Sosial Müdafiə Fondu Romanı qəsəbəsində onları evlə təmin etmək təşəbbüsü göstərib. Lakin 2-ci Qarabağ müharibəsi başladıqdan sonra bu proses dayanıb. Daha ətraflı video müraciətdə. Mən Nuriyeva Sevda Bulut qızı, Laçın rayonu Qızılca kəndindənəm. Məcburi köçkünüyəm oradan. Yoldaşım Nuriyev Muradxan Ənbəroğlu Laçın rayonu Mişini kəndindən bu məcburi köçkündür. Hal-hazırda yaşadığımız Sabunçu rayonu Bakıxanov qəsəbəsi Xəlilbəy Xəsməmmədov 1B-də 1B ünvanında Dövlət Sərhəd Xidmətinə aid olan binada yaşayırıq. Burada demək olar ki, biz elə bir ki, əvvəllər bu Əhmətli qəsəbəsində deyək də Xətai rayonunun ərazisində orada Məhəmməd Hadi küçəsində bir yerdə göz poliklinikası var. O yarımçıq göz poliklinikasının həyətində biz məskunlaşmışdıq. Orada özümüzə belə gücümüz çatanı ev tikmişdik, şərait yaratmışdıq. Bir 30 ailə olardıq da. O ailələri oradan gəldilər Dövlət Sərhəd Xidmətinin yəni demək olar ki, onların təkidi ilə bizi oradan çıxartdılar ki, sizi aparıb bu indiki yaşadığımız ünvana yığılacaqsınız. Orada 3 ay yaşayandan sonra sizə ev tikiləcək, sizi 3 ay müddətində evinə təmin olunacaqsınız. Bizi o adla çıxartdılar Dövlət Sərhəd Xidmətinin. Bir də Qaçqın Komun da orada nümayəndələrindən var idi. Bizi elə çıxartdılar, gətirdilər. Bu ünvana yığdılar. Burada yığanda çox orada da bir ədalətsizlik orada oldu ki. Deməli orada bizi gətirib bura yığanda nəzərə almadılar ki, bizim 4 yəni bizdən başqa ailələr də vardı. Nə tər elədilərsə bir nəfərə gətirdilər, 2 otaqlı evlə təmin elədilər. O da nəysə bilmirəm orada bilmirəm onların maddi maraqları nə idisə elə bir şərait yaratdılar. Gətdilər elə bir nəfərə 2 otaqla təmin eləyəndə biz 4 nəfəri də bu balaca bu 16 kvadratlıq yerlə təmin elədilər. Təmin elədilər eləməyinə də. Amma zaten mənim yoldaşım Qarabağ 50 olduğuna görə orada başından aldığı kontuziyalar nəticəsində heç vəziyyəti heç vaxt yaxşı olmur. Səhhəti pisdir. Çünki onun psixoloji gərginliyi var, ruhi xəstədir. O ildə neçə dəfə müalicə alır ki, yəni biraz normallaşsın da. Müharibədə olubdur. Müharibədə olubdur, hə. Laçın Ağdərə döyüşlərində gedən döyüşlərdə iştirak eləyib, orada polis nəfəri kimi iştirak eləyib. İndi də ki vəziyyətimiz belədir ki İndi oradan gətirdilər 2008-ci ildə bizi bura yığandan sonra da bizə 3 ay ərzində ev verəcəkdilər, vermədilər. O köç neçənci illər də baş vermişdi? O Məhəmməd Hadidən bura gəlməyimiz. O 2008-ci illərdə o ərəfədə bizi oradan 2007-2008 ildə heç o dəqiq tarix yadımda deyil, amma o ərəfədə oldu ki, bizi oradan gətirdilər. Bir 30 ailəni bu binanın 5-ci mərtəbəsindən təmin elədilər. Orada evimiz neçə otaq idi? Orada 4 özümüz deymişdik, 4 otaq idi, hamamı, tualeti, nə bilim, xunası belə də. Bütün orada şəraitimiz pis deyil idi. Özümüz yaratmışdıq da çalışdığımızı. Oradan bizi qopardılar, gətirdilər, yığdılar bura. Burada da bilirsiniz necədir? İndiyənə qədər idarə eləmişik, onsuz da məcbur idik, başqa yolumuz da yox idi. Amma indi belədir ki, özüm də mənim əsəb xəstəsiyim. Bizim evdə 4 nəfər yaşayırıq, 4-ümüz də həqiqətən də psixoloji əziyyət çəkirik.
əməlli başlı psixoloji əziyyət. Çünki yoldaşım elə oldu, onu biz idarə eləyərkən, yəni yola vermək istədik ki, əsəbləri sakit olsun, əsəbləşməsin, olmasın, bu olmasın. Biz, məsələn, bir otağın içində həm yeyirik, həm yatırıq, həm qonağımızı qəbul eləyirik, həm televizorə baxırıq. Bir otağı, bir balaca otağa bütün həyatımızı sığdırmağa çalışdıq. Bəs da, uyumaq işlər hal edirsiniz? O pişi hamam var, orada ya, çalışırıq eləməyə. Növbəyə salırsınız? Növbəyə salırıq da, elə yaşayırıq da, belə. Deməli, uzun illərdir ki, mən dövlət orqanlarına, Qaskunkoma, yəni o sosial müdafiə fonduna, o nə bilim də, müəyyən yerlərə çox müraciətim olub. Qaskun kimi bizi, yəni bu şəraitimizə görə bizi məskunlaşdırsınlar. Ona görə mən çox çalışdım, alınmadı. Amma yoldaşım əlil olduğuna görə Qarabağda yəni aldığı xəsarətdən sonra da yəni əlil olduğuna görə fikirləşdim ki, bir də belə müraciət edeyim ki, ola bilsin ki, prezidentimiz çox diqqət qayğısını görürəm də Qarabağ əlillərinə, şəhid ailələrinə. Ona görə fikirləşdim ki, prezidentimiz bunu görsə, yəni bu səsimizi ona çatdıra bilsək, bizi hökmən köməkdarlığı deyəcək də. Ona görə təzdən mən prezidentimizə müraciət elədim. Götürdüm dəfələrlə, teleqramla müraciət elədim. Çox sağ olsun, minnətdaram, çox sağ olsun ki, bizim müraciətimizi eşitdi və bizi ev növbəsinə Qarabağ əlli kimi o siyahıya saldı. Saldı salmağına. Bizə demişdilər ki, sonra da elə prezidentimizin o bizim o müraciətimizdən sonra da bizi Eldar Zeynalov var Qaskunkomda aparat rəhbərdir. Bizi video müraciət yəni video ilə bizi qəbul elədi. Ondan sonra da qəbul elədi. Sonra bizə söz verildi ki, sizə Ramana park tikilir qaçqınlar üçün. Yəni sizi orada elə bil ki Mehriban xanımın təşəbbüsü ilə qaçqınları əlilləri qaçqınlardan elə bir ki, o yol xəritəsindən çıxartdılar ki, şəhid ailələrini və əlilləri yol xəritəsindən çıxarıb daha tez məskunlaşsın əlillər də, daha tez şəraitləri Qarabağ əlilləri üçün onu. Bizi də o siyahıya saldılar, çox sağ olsunlar. Amma indi belədir ki, müharibə başladı, biz o həmin O yol xəritəsində biz də var idik. Demək o 182-ci yerdə biz orada əlil kimi, Qarabağ əlili kimi növbəmiz var idi. İndi biz bilirsiniz necədir? Torpaqlarımız alınıb çox şükür. Biz canla başla çox belə məmnuniyyətlə biz torpaqlarımıza qayıdacağıq. Ona qədər axı o məskunlaşma dövrünə qədər biz yaşaya bilmirik. Bizim səhhətimizdə Ondan sonra səbrimiz də, həyatımız ona əl vermir də. Ona qədər biz istəyirik ki, biraz da olsa, az da olsa biz yaşaya bilək də. Belə deyək də, uşaqlar, yoldaşım orada yatır, yerdə yatır. Hərəmiz də, bax, mən orada yatıram, yoldaşım burada yatır, uşaqlar da burada yatırlar. Belə, biz belə yaşayırıq bu şəraitdə. Bəs qeyməkləri, soyunmaqlar? Çox çətin, çox çətin. Biz pərdəni, qapının pərdəsini belə eləyirik, girib orada paltarımızı dəyişirik. Heç vapşı paltarlı yatırıq yatanda. Çünki bir evin içində, indi özünüz bilirsiniz, biz alınmır da, bir otaqda necə eləyək ki, həm orada... Yəni, olmur. Mən belə də bir ayrı problemimiz də odur ki, ailədə 4 nəfəri, oğlum böyüyübdür, biz onu evləndirmək istəyirik. Yəni, ona da imkan yoxdur. Neçə yaşı var şu an? 23 yaşı var. Yəni, biz o çoxdandır gedib yəni, qız istəmişik, o da narahatçılıq var ki, gəlin, evləndir. Məlidir, deyirlər hala deyirlər, hala deyirlər. Valideyn kimi biz öz borcumuzu yerinə yetirmək istəyirik, amma məsələ orasındadır ki, bu bir otağın harasına gətirək biz onu. Biz nətər eləyək, o məsələ o deyək. O da böyük bir problemdir bizim üçün.